Azərbaycanda ana 6 aylıq uşağını satmaq istəyir. Körpənin satılmasından qorxan nənə onu sığınacağa təhvil verib. Məsələ ilə bağlı Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmalə Ağazadə açıqlama verib. O bildirib ki, körpənin nənəsi qızın hər an gəlib uşağı qaçırmasından və yenidən satmağa çalışmasından qorxur. Qadının 19 yaşı var və uşaq qeyri-rəsmi münasibətdən dünyaya gəlib. Nənəsinin dediklərindən məlum olub ki, qadın uşağı satmaq üçün bir dəfə kiməsə verib. Qarşı tərəf sənədləşmə işinə gedəndə anlayıb ki, bu prosedur belə olmamalıdır. Nənə uşağın həyatına görə qorxur. Artıq 5 gündür ki, körpənin anası evdən gedib. Hazırda körpənin təhlükəsizliyi polis tərəfindən təmin edilir. Qeyd edək ki, aidiyyəti qurumlar tərəfindən yaxın zamanda körpə uşaq evinə yerləşdiriləcək.